Kamil Zeynalladın da özünü idmançı deyən, sportsmen deyən, qollarını nə bilim, nə tərləyən, nə inəyən, özünü bu boyda eləyən, əslində isə ürəyi daşağı boyda da olan anası, bacısı, arvadı, fahişi olan bir yüzdən iraq var. Mən bunu 55 min dənə video çəkəndə 55 mindən adam altta yazırdı ki, ay sən Allah belə eləməyin, onun arvadının orasına girənlər, yaltaqlananlar, Kamilin götünə girənlərdən söhbət gedir. Ay belə eləmənəm, ayıbdır Azərbaycan kişisi sən, sən niyə belə qadının haqqında? İndi dəyərli bir qazımız var, bir dostumuz var. Bir video çəkibdir TikTokda. Bu videonun sonunda o videonu mən qoyuram. Sübutla, faktla. Həmən o qazimiz, bu oğraş Kamil Zeynallının qaziyə nə qədər nağardı, nə qədər pul attığını faktlarla qoyub ora. Faktlarla. İndi bu qazimizin necə qazimizdən pul alınıbdı? Rusiyada yaşayan yaxşı qardaşlarımız nə qədər pul göndəribdi? Qaziyə 1100 manat verilib, qalanı necə yeyilibdi? Mən demirəm, ha. Hamısını həmən bu fahişə və fahişədən əmələ gələn, evində fahişə saxlayan Günel Zeynallıdır, Gülay Zeynallıdır nədir? Onu saxlayan Kamil Zeynallı. Ürəyi özü belə-belə gəzməyinə baxmayıb. Bir dənə sual vermək istəyirəm. Azərbaycanda nə qədər yaxşı idmançı qardaşlar var? Fitness işlədən qardaşlar var. Çoxdur, düzdür. Niyə Kamil Zeynallının sürdüyü qalın vagenindən sürənmirlər? Hə? Kamil Zeynallı özü də nömrən də belə deyil, 99, kızı 999, yəni nə? 99 kəllənə zorluyum, 999. Çünki sənin dilin yaxşı işdir Kamil Zeynallı. Başa düşdün, sən dilin hesabına, dilin hesabına. Sən bugün Gülayı dillədin, nə bilim, Mehribanı, Leylanı. Leylanı nə qədər dil atmışsan, sən özü də daldan. Pıs sənin var yoxa nəhlət, oğraş bir qeyrət şərəfsiz. İndi isə qazi qardaşımızın videosunu qoyuram. Pas TV-də qalın. Axşam xeyr, Qarabağ qartlarını tanıyanlar, Qulyev Rəşadı tanıyanlar. Bu günləri mən bir saytda Kamil Zeynallının mənə elədiyi haqsızlıqları gördüm. Ki, sən döyüşlərdə olmamsan, sən gəlib 1100 manat pul almışsan. Kamil Zeynallı, bunu sənə çatdırmaq istəyirəm. Sən komandon da heç kimdir. Mənim yanımda, mən döyüşəndə sənin komandon qəddandan qəndə uğur yerdi. Və ona mına lint atırdı ki, filan kəsə pul lazımdır. 20.000 gələn puldan 2.000 verirdin, 3.000 verirdin. Mən Allahımı allada bilmərəm, Allahımı dana bilmərəm. Bəli, sən mənə 1100 manat mən kira qalanda yardım eləmişsən. Mən burada olmaya. Mən zəng eləmsən ki, pulu verəcəm, narahat olma. Onu Rusiyada yaxşı, dəyərli qardaşlar lintimi görüb, qəzetimi görüb mənə göndərmişdi. Mən 8 aydır balnisələrdə yatıram. 8 aydır yatıram. 8 aydan qapını açıb içəri girməm sən. Fırıllaqçı mən döyürəm. Fırıllaqçı sənin komandondur. Sənin komandondur o fırıllaqçı uşaqlar. Rusiyada cəmaatı lentin atıb, alladıb cəmaatı. Cəmaatı alladıb pılları yığıb. Han o pıllar? Niyə mən yeşka çeşka sürə bilmirəm? Niyə mən don sevedim yoxdur? Niyə? Kimdən əski oğlanan? Onu mənə de. Mən bu günləri lentlərə baxmışam, uşaqlar mənə zəng eləyib. Ona görə səyə atmağı da səbəbim odur ki, bu lenti. TikTok-a atmağı da. Fırlaqçını yeşəsə sən komandondur. Sən yardım elədiyin adamlar var, ha. Onun 1%-ini eləyirsən. Ona görə da siz zəng eləyibsiniz TikTok-lara, ora bıraq, Qarabağ qartalı yalan. Mən yalan danışmıram. Yenə səhə deyirəm, mən döyüşəndə, sən komandon onamına yalvarıb pıl alırdı. Həmən oğlanlardı məni TikTok-a atıb. Mən banisədə yatıram. 8 aydır. Banisələrdə yatıram imişlidə. Mən nə zülüm deyəm onu Allah bilir. Kimlər ki mənim haqqımı yer, Allah onun haqqını yesin. Onu pis günə qoysun. Kamil Zeynallı eşit və bil. Mənim Rusiyada olan həmkarım, yoldaşlarım, dostlarım, azərbaycanlılar. İnanmayın o adama. O adam qaziyə 5 göndərirsə 1 verir. Həmən oğlanlardan biri mənəm. Bax, biri mənəm. Bu günləri 8 aydı yatıram, qahma açmayıb. Girməyib içəri. Bəs o mən adımdan pul aldın. Kişi öz cibindən eləyə. Kişi öz qazancından eləyər. Onu mən sizdə görmədim. Sizin komandada görmədim. 1100 manatı da mənəm. Rusiyada yaxşı oğlanlar göndərib. İndi bəlkə baxacaqlar. Eşidəcəklər. Bax, mən bu dərmanlarla yaşayıram.